Dostlar, hər vaxtınız xeyir. Bugünkü mövzumuz onluq kəsri 10'a, 100'ə, 1000'ə və s. bölmə. Onluq kəsri 10'a, 100'ə, 1000'ə bölmək üçün vergülün uyğun olaraq böləndəki sıfırların sayı qədər, yəni məsələn 10'a bölürüksə əgər, onda neçə sıfır var? 1. Deməli, sayı qədər sola sürüşdürəcəyik. Gəlin, əvvəl keçdiyimizi bir xatırlayaq. Bir ədədi 10'a vurduğumuz zaman, 10'a, 100'ə, 1000'ə vurduğumuz zaman sıfırların sayı qədər hara sürüşürdü? Sağa. Düzdür. İndi bu öyrəndiyimiz bir ədədi 10'a, 100'ə, 1000'ə və s. Bu belə davam edəcək. Sıfırların sayı qədər bu səfər hara sürüşəcək? Sola. Deməli, vurmanın nəyi olacaq? Əks olacaq. Hətta rəqəmlər çatmadıqda isə soldan sıfırlar əlavə etmək lazımdır. İndi gəlin cədvəlimizə baxaq. Cədvəlimizdəki nümuniyə əsasən biz də bölək. Misal üçün 15 ton. 10'da 8 bölünsün 10'a. 10'da 0 neçədir nədir? 1 dənə. Deməli, gəlin bax bura 158 olduğu kimi yazın vergülsüz. Vergülün dayandığı məqam buradır. Biz də dedik ki, 0'ın sayı qədər sol. Qələm tutduğumuz əl sağdır, sol tərəfsə onun əksidir. 0 sola doğru 1 addım hərəkət eləsə harda duracaq? 1,158. Misal üçün. İndi 100'ə bölək. Yenə 158 yazaq. Vergülümüz burada dayanmışdı, düzdür mü? 100'ün neçə sıfırı var? 2 dənə. 2 dənə sola doğru hərəkət edirik. 1, 2. Harda dayanacaq? Bura. Vergül bura düşəcək. Ondan əvvəlki yerə də nə əlavə edəcək? 0. Keçək 1000'ə bölək. Bir nümunədə 1000'ə bölməkdən göstərək. Yenə 158-i olduğu kimi yazın. Gəlin bu məqama diqqət edək. 1000-in neçədən sıfırı var? 3 dənə. Hərəkət edirik. 1, 2, 3. Bax, vergül bura düşür. Çatışmayan yerə sıfırımızı əlavə edirik. Tam hissəmizdə nə olur? Sıfır olmuş olur. Bir nümunəmiz də var. 14,5 bölünsün 1000-ə. 14,5 bölünsün 1000'ə. 1000'in neçə sıfırı var? 3 dənə. 1, 2, 3. Vergül bura düşəcək. Çatışmayan yerə də 0 əlavə edəcək. Gəlin yazaq. 145. Vergülümüz buradaydı. 1, 2, 3. Bura 0 əlavə edək. Vergül 0 tam 10.000'də 145 etmiş oldu. Hərəkətimizi gördünüz. Elə burada da öz həllində də göstərilibdir. İzaha da verilib. 1000'də 3 sıfır var. Deməli, vergül 3 mərtəbə sola çəkilir. Vergül və tam hissəni göstərən yerə sıfır yazırıq. Əgər ədəd, rəqəm çatışmırsa. Keçək indi misal 8'ə və birbaşa bir-bir həll edək. Baxırıq burada. Gəlin 85'i yazaq. Vergülümüz buradadır. 100'ün neçə sıfırı var? 2 dənə. Dedik, sola doğru hərəkət edirik. 1, 2. Düzü çatışmayan yerə sıfırıma əlavə etdim. Düşdü bura. Vergül buradaydı. 2 addım sola doğru hərəkət etmiş oldu. 0'dan 1000'də 85 etmiş oldu. Əgər aydın olsa, ikincisinə keçək. Vergül buradadır. Ondan bu tərəf hərəkət eləsə bir dənə 0, 0 tam 1000'də 25 etmiş olacaq. Əgər diqqətlə izləsəz, yəni heç də elə bir çətin bir proses deyil. Əksinə çox asandır. Bircə saniyə. Mən burada bir dənə 0 artıq elədim. Deməli, buradaydı 10. 10'a böldü yaxı. Düzdü mü? Bura düşdü 0 tam. 100'ə bölmüşəm mən. 0 tam 1000'də 25. Diqqətli olmaq lazımdır.
3 dənə 0 var. Deməli 3 dənə hərəkət edəcək. Gəlin hərəkət edək 192. Buradaydı 1 2 3. Əlavə etdim 0. Vergil bura düşür. 0 tam 10.000-də 192. 4-cü. Yüzə bölürük. Yüzündə 2 dənə 0 var. 1, 2, 0 tam 10.000-də 175. Deməli, bir dənə hərəkət eləyəcəyik. Buradadır, hərəkət edirik. Bir addım bu tərəfə, vergül bura düşür. 0 tam, nə olur? 0 tam, 1000-də 2 etmiş olur. Bayaq 100-də 2 idi, indi 1000-də 2 oldu. Yazaq 15-i, vergül buradadır. 3-dən 0-dır. 1, çatışmayan yerə 2, 3, 0 əlavə edirik. Düzdür. Vergül buradadır. 0 tam 10.000-də 15 etmiş oldum. Beş bölünsün 1000. Yeni 3 dənə. Bax, bunun tam hissəsi buradır. Düzdür. Burada da tam hissəsi. Vergül yazılmayıb artıq. Yəni 5 özü zaten tamdır. 3 addım hərəkət edirik sola doğru. 1, 5-in özü. 2, 3. Deməli 2-dən 0 əlavə etdik. Vergülünü atdıq. 0 tam nə etmiş oldu? 0 tam 1000-də 5 etmiş oldu. Yenə 3-dən 0 hərəkət edəcəyik. 1, 2, 3-cüyə 0 əlavə etdik. Tam 0 tam 1000-də 57 57 olmuş olacaq. Keçək indi 9-cu. Tələb olunan ölçü vahidləri ilə ifadə edin. Misal 9. Deyir ki, 1 mm, 35 mm və 140 mm neçə santimetrdir? İlk öncə biz bilməliyik ki, 1 santimetrin 10 millimetrdir. Düzdür. Bu zaman bu nə deməkdir? İndi biz 1 millimetri santimetrini ifadə ediriksə, bu o deməkdir ki, biz bunu 10-a bölməli olacaq. Yəni, 1 bölünsün 10, 0 tam 10-da 1 santimetrdir. Düzdür mü? Belə olan halda biz də hər birini nə etməliyik? 10-a bölmüş olacaq. 1 bölünsün 10 eləyir, 0 tam 10-da 1 santimetr. İndi 35 bölünsün millimetrinə yazaq. Gəlin bunları da yazaq. 1 millimetr bölünsün 10-a bərabərdir. 0, baxın, tamı burada 0 tam 10-da 1 santimetr. İndi 35-i böləcəyik 10-a, eləcəyik 3 tam 10-da 5 santimetr. 140 millimetr bölünsün 10-a. 14 santimetr olmuş olacaq. İndi santimetri millimetrə çevirməliyik. Əvvəlcə bilməliyik 1 metri 100 santimetrdir. Düzdür. İndi deyir ki, 1 santimetr, biz bunu çevirməliyik nəyə? Metrəyə. 1 santimetr onda nəyə böləcəyik? Bu nə deməkdir? 100-ə böləcəyik. O deyəcək 0-dan 100-də 1 metr. Yüzə böləcəyik. Eləcə 0 tam 100-də 17 metr. Yüzə böləndə 1, 2 bura düşəcək.
3 tam %12 metr. C-sinə keçək. Bilməli ki, 1 kilometri 1000 metrdir. Düzdür. İndi metrən santimetr, kilometrə çeviririksə, kiçikdən böyük edin. Təbii ki, bölməliyik. Bir. Biri bölən əminə 0 tam. Mində 1. Baxın. Minin 3 dənə 0 var. Vergidən sonra 3 dənə rəqəm olmalıdır. Mində 1 kilometr. Əslində bu belə deməkdir. Mində 1 kilometr. İki dənəsi var. Bir dənə qabağına 0 atacaq. Deməli 0 tam mində 25 kilometr. Vergül, bax buradaydı. Sonunda da 25 tam idi. 3 dənə addım hərəkət elədi. Tam bura düşdü. Tamın yerinə 0 yazırıq. İkidən sıfır bundan getdi. İkidən sıfır bundan getdi. Düzdür mü? 4-ü ona bölünür. 0 tam onda 4. Və yaxud da belə düşünə bilərdiniz. Baxın. Dördüsü düzdür. Minində 3 dənəsidir. 1, 2, 3. 1, 2, 3. Bura düşdü. Düzdür. Vergül. 0 tam. Mində 4 yazmanın artıq bir mənası yoxdur. 0 tam onda 4 kilometr yazmış olacaq. D-sinə keçək. Baxırıq. Deməli, 1 qramın bərabərdir 1000 milliqrama. Düzdürmü? Bu zaman, deməli, 1 milliqram bölünsün 1000-ə bərabərdir 0 tam 1000-də 1 qrama. 23 milliqram bölünsün 1000 bərabərdir 0 tam 0,23 çünki 3 dənə olmalı. Düzdür? Qram. 250 milliqram bölünsün 1000-ə bərabərdir. Yenə 1, 2, 3. Burada tam düşəcək. 0 tam 1000-də 250. Artıq 250 yazmaq yox. 25 yazmağınız kifayət edəcək. Bir kilogramın 1000 qramdır. Deməli, bir qramı böləcəm 1000-ə. 0 tam 1000-də 1 kilogram. 47 qramı böləcəm 1000-ə. 1, 2, 3-cüyə bura bir dənəsini əlavə edəcək. 0 tam 1000-də 47 kilogram. 870 bölünsün 1000-ə. 1, 2, 3 vergül attım. 0 tam 1000-də 870 kilogram və yaxud da 0 tam 87 kilogram etmiş olacaq. Keçək efə. 1 tonun bilirik ki 1000 kilogram deməkdir. Deməli 1000-ə böləcək. 1 kilogram bölünsün 1000-ə. Bərabərdir 0 tam 1000-də 1 tona. 12 kilogram bölünsün 1000-ə. 0 tam 1000-də 12 ton. Baxın 1, 2, 3-cüyə 0 vergül attım. 0 tam 1000-də bura artılır. 263 kilogram bölünsün 1000-ə. Bərabərdir. 1, 2, 3. Bura vergül attım. 0 tam 1000-də 263 ton. Bu cür şəkildə yazırıq. Keçək. 1-dən kiçik onluq kəsirlərin tam ədədə bölünməsi. Misal 10.
0,1 bölünsün 4'ü. Mən bunu kənarda budaqlı bölməklə edəcəm. 0 bölünmür. Bura 0 atırıq. 0 çıxdıq. Bu 0 atırıq. 0 bölünmür. 0. Daha sonra 0 atdıq. 0 da bölünmür. 0. 1'i atdıq indi. 1 bölünürmü? Bölünmür. 1 dənə 0 atdıq. Artıq yuxarıdan rəqəm endirə bilmirəm. Vergüldən sonra bura bir 0 artma haqqım var. Bilirsiniz de, vergüldən sonra rəqəmlərin sonuna istədiyiniz qədər sonsuz sayda 0 artıra bilərsiniz. Amma bir dənə etap etap. Onun için de 4, 2 dəfə, 2 dəfə 4'üm 8, çıxdıq 2 qaldı. Dedik ki, yenə bir 0 artırma haqqımız var. 20-ni bölürük 4'e, eləyir 5. 5 dəfə 4'üm 20. Çıxdım 0, cavab elədi. 0 tam 3'dən 0, 25. 100 mində 25 etmiş oldum. Geçek digərinə. Sıfır bölünmür sıfır. Vergül attım. Sıfır bölünmür sıfır. Birin içinde 4. Birin içinde 4 yoktu sıfır. Bura bir sıfır artır. Onun içinde 4. Yine 2 defa 2 defa 4'üm 8. 2 kaldı. Yine bir tane sıfır artır. 20 içinde 4. 5 defa. 5 defa 4'üm 20 çıktım. Sıfır. Sıfır tam 10.000'de 25. Baxın, hər dəfəsində cavabımız neyinir? Böyüyəcək. Yəni keçəyindir 0 tam. Onda 1 bölünsün 4-də. Kənarda bölək. 0-ın içində 0, vergül atdım 0. 1 bölünmür 0. Bura artıq bir 0 artıra bilirəm. 10 içində 4, 2 dəfə 8. 2-dən sonra 0 artıra. 20-nin içində 4, 5 dəfə. 0 tam 1000-də 25. İndi 1 bölünsün 4. Bərabərdir. 1-i 4-ə bölək. 1 bölünmür 0 tam. 0. Bax vergüldən sonra artıq bir dənə yanına 0 atıq. Onun üçün də 4. 2 dəfə çıxdım. 2 qaldı. Dedik ki, vergüldən sonra artıq bura bir dənə 0 artıra bilərik. 20-nin içində 4 5 dəfə. Çıxdıq 0. 0 tam %25 etmiş oldu. İndi keçək B-sinə. 15 bölünsün 5 bərabərdir 3. 1 tam 5 bölünsün 5'e bərabərdir. 1 tam 5 bölünsün 5'e. 1 bölünmür 0. Çıxdım 1. Vergüldən sonraki rəqəmi əlavə etdiyimə görə 0-ın yanına vergül atdım. 15-in üstünə 5, 3 dəfə. 3 dəfə 5-im 15 çıxdım 0. 0 tam 3. 0 tam %15 bölünsün 5'e. Bu da eləcə 0 tam %3. Gəlin yoxlayaq. 0 bölünür 0. 1'e indirdim. 1 bölünür mü? Bölünür 0. İndi 5'e indirəm. 15'in içində 5'e 3 dəfə. Çıxdı 0. Eyni cavabı aldıq mı? Aldıq. 0 tam 1000'də 15 bölünsün 5'e. Bax 0 bölünmür 0 vergül attım. 0 bölünmür 0. 1 bölünmür 0. 15'in içinde 5 3 defa. Yine de yoxlaya bilərik burada. 0 5'e bölünmür 0. Bax vergülü var. Tam attım. Düzdü. Bu 0 indi indirik. Yine de bölünmür 0. Düzdü mü? İndi 1 indirik. 1 bölünür 5'e. Bölünmür 0. 15'i 5'e bölündü 3. 3, 4, 5, 15. Yani orada şifahi de edə bilərsiniz. Belə mən deyən yazılı kimi de edə bilərsiniz. Mən hər iki halı yazıram. Müəllimimiz hansısını tələb etsə onu yazın. 0 tam
2 dənə 0 əlavə edirik. 1 bölünmür 0, 15-in içində 5, 3 dəfə. Gəlin yoxlayaq. Sıfırın içində 5, 0. Buradakı 0 indiririk. 0. Buradakı 0 indiririk. 0. 1 indiririk. 1 bölünmür 0. 5 indiririk. 15'in içində 5. 5 dəfə. 3 dəfə. Çıxdıq 0. Belə yazıb, qıraqda bunu həllərində göstərə bilərsiniz. Keçək indi C-sinə. 126 bölünsün 3'ə bərabərdir. 12'nin içində 3, 4, 6'nin içində 3, 2, 42. 12 tam onda 6 bölünsün 3'ə. 12'nin içində 3, 4 dəfə. Artıq bax, tam getdi. 6'nin içində 3, 2 dəfə. 1 tam %26 bölünsün 3'ə. 1 bölünür 3'ə. Bölünmür. Dizə 0 tam. İndi 12'ni bir yerdə götürürüm. 12'nin içində 3, 4 dəfə. 6'nin içində 3, 2 dəfə. 1'i götürdük. 3, 0. 0 çoğunda 0. 1 qaldı. İndi yuxarıdan 2'ni indirik. Vergüldən sonraki rəqəmi indirik. Ona görə burada da vergül var. 12'nin içində 3, 4 dəfə. 4 dəfə 3'üm 12 çıxdım. 0. 6'ını indirəm. 6'nin içində 3, 2 dəfə. 2 dəfə 3'üm 6. Çıxdım 0. Sıfır tam. Çünki 0 üçə bölünür. 1-i 3-ə böləndə 0, 12-ni 3-ə böləndə 4, 3-ə böləndə 2. Artıq mən budaqlı bölmürəm. Düşünürəm ki, siz də rahat böləcəksiniz. Sıfırı 3'e bölümde 0, tam attım. 0 3'e bölümür 0, 1 3'e bölümür 0, 12'nin ikisinin bir yerde 4, 6'nın içinde 2 dəfə. Bunu bayağı yazdıq, indi bu sonuncudayıq. 0, buradaki 0'lar yazır olduğu kimi. İndi 1 bölünmür 0. 12'nin ikisinin bir yeri götürür. 12'nin içinde 3, 4 dəfə. 6'nin içinde 2 dəfə. Bu kadar basit bölünmüş oldu. Yəni budaqlı bölməyə ehtiyac yoxdur. Deməli, hər qismət özündən əvvəlkindən 10 dəfə böyükdür. B-də. Deməli, 15 bölünsün 5. Deyir ki, 0 tam 10.000'de 15 bölünsün 5 kismetinden 10.000 dəfə böyükdür. Deməli, hər dəfəsində 10 dəfə azalıbdır B. B ney nədir? 10 dəfə azalıb. A'da nə olmuşdu? 10 dəfə artmışdı. Cavablar 10 dəfə artır. B-də 10 dəfə azalır. C-də də yenə 10 dəfə azala-azala gedir. C-də də 10 dəfə azalır. Qeyd edirik. Keçək 11-cinə. Misal 11. Bunu şifa həll edə bilərik. 0-ın içində 0, 2 bölünmür 0, 28-in içində 7 dəfə. 0 bölünmür 0, 0 çıxdıq. Vergüldən sonra artıq burada vergül atırıq. 2-nə indi 2 bölünür, bölünmür. Bura 0. 28-i əgər ikisini bir yerə götürdüyümüz üçün araya 0 girir. 28-in içində 4, 7 dəfə, 28 çıxdıq, 0. Yenə deyirəm, bunlar çox asandı, şifahi bölünə bilər. Bax, bu 2 0 yazıram, 0, tam 0. 4 bölünür, bölünmür, 0. 42-nin içində 7, 6 dəfə.
C-sinə baxaq. Bax, bu 2 sıfırı yenə götürəm. 0 tam 0. Çünki 0-ı 3-ə bölmənin heç bir mənası yoxdur. Bir tək başına bölünmədiyi üçün bir dənə 0 artırıq. İndi 15-in ikisini bir də götürürük. 15 bölünsün 3 bərabərdir 5. Yəni, belə rahat, şifahi həll edə bilərsiniz. Deyisim. Yenə bu 2 sıfırı bir yerdə götürün. Ehtiyac yoxdur da. Yəni, özünüzü çox budaqlı bölməyə gedib yormayın. 2 bölünür, bölünmür 0. 24-ün ikisini bir yerdə götürün. 24-ü 6-ya böləndə 4. E-yə keçid alırıq. 0 bölünməyəcə 0 tam. 1 bölünər, 8-ə bölünməz 0. 16-ın içində 8, 2 dəfə. Yenə özümü heç yormayacağım. 0 vergül 0, 0. Bunlar olduğu kimi yazdım. 3, 9-a bölünər, bölünməz. Bir dənə 0. İndi 36-ın ikisini bir yerdə götürüm. 9-a böləndə 4 dəfə. Bu qədər asandı. Məsələ 12. Dağ sıçanının bir həftə yediyi yemək 0 tam 1084 kiloqramdır. Dağ sıçan bir gündə nə qədər yemək yiyir? Baxın, bəzən şagirdlər sadəcə bir dənə rəqəm görür belə məsələlərdə. Burada açar söz bir həftədir. Bilməlisən ki, bir həftə 7 gün. Deməli, bu 7 günə nə qədər yiyir? 0 tam 1084 kiloqram yiyir. Sual verir, bəs bir günə nə qədər yiyirlər? Ümumi cəmi neyəcəyik? 7-yə bölərik. 0 tam 1084 bölünsün 7-yə bərabərdir. Yenə bunları belə olduğu kimi götürürəm. 8-in içində 7 bir dəfə, bir dəfə 77. 14-ün içində, bax qalıq burada 1 qalır. 14-ün içində 7, 2 dəfə. Mən şifahı böldüm, amma sizin üçün budaqlı da böləcəm ki, ola bilsin, çətin görünər. 0-ın içində 0, 0-ın içində 0, 8-in içində 7, 1 dəfə, 1 dəfə 7, 7, çıxdım, 1 qalıq qaldı, 4-ə indirəm. 14-ün içində 2 dəfə, 2 dəfə 7, 14, çıxdım, 0. Cavabım 0 tam 1012 kiloqram olmuş oldu. Cavab. Əziz dostlar, bugünlük bu qədər. Növbəti videoda görüşmək üzrə.